Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradaş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 300 torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 12 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 98 min manat. Evin yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsidir. Marşrut evin yanından keçir. Yaşayış binalarına da yaxın məsafədə yerləşir. Dörd bir tərəfinə keçid mümkündür. Həyətdə ağac və gül əkmək üçün yer də saxlanılıb. Girişdə sağ tərəfdə besedkası da var. Ətrafda tam yaşayışdır. Mərkəzi yola da yaxın məsafədə yerləşir. Həyətə qarajla birlikdə bir neçə maşın rahatlıqla daxil olur. Bura qarajı. Və bu qapıdan da digər yardımcı otaqlara keçid var. Qiymət qeyd etdiyim kimi 98 min manat. Evin yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsidir. Bura dəhliz. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çoxdur. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir yataq otağı. İkinci otaq. Dəhlizin sonunda solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi bir yerdə. Və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Dördün altıya inşa olunub qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində 3 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Ətraf tam yaşayışdır. Həyətdə besedkası da var. Qiyməti 98 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.